Şesniyə təkliflər gəlib. Aha. Buradan təklifləri yüksəldə bilirsiniz. Şesnin 35 yaşı var. Yəqin ki, bundan sonra başqa təklif gəlməyəcək. Yəni Şesni satmağa dəyər. Şesni sözləşmə imzaladı. Bizim buradan kadrodan kirayə verilən oyuncularımıza baxa bilərik. Ter Stegen varımızdır. Yəni Ter Stegen gəlsin, Ter Stegeni Zamian qapıçı kimi və yaxud Iñaki Peña'mız var. Yəni onları burada o bir qapıçıları heç. Onları sata bilərik. Yəni bunları kiradan çağıra və yaxud gəldikdə Zamian qapıçı kimi işlədə bilərik. Aha, hazırlıq maçı, sonra da buradan yəni qapıçı transfer eləmək. Buradan yetenek diziciliyi göndərib qapıçı axtara bilərik. Qapıçı axtarsın. Yaşı 19-dan 24 yaş aralığı olsun. Cavan olsun. Qiyməti də 4 milyondan yuxarı olsun. 15 milyona qədər olsun. İndi bu bizə 14 gün ərzində gedib tapıb gətirəcək. Avqustun ortalarında gedib gətirəcək. Burada sağda yuxarıda zamanı görə bilərsiniz. Sarı. 6 zərbəmizin heç biri dəqiq deyil. Aha, bir dəqiq zərbəmiz. Lewandowski birini vurdu. Pederin sonra qazını yerinə. Pederin baxmasını vurur. Oyunun da yerində kimsə aferin sağ olasın. Deyim ki, sarı alıb. Deyim ki, əvəzləyək. Deyim ki, əvəzləyək sağ verini. Qabaqda da Rashford salar. Rashford'un sağ verini belə. Devam biriyle vurdu. Yamal. Yəqin ki, sezon sonu Levan satmaq olacaq. Çünki həm yaşlıdır, həm də yəqin ki, belə getsə təklif gələcək. Bugünlük bu qədər dostlar. Yeni videolarla qarşınıza çıxacağım. Yəqin ki, videonu növbəti oyun Real Betis'ləndir. Yəqin ki, oradan da başlayacağıq. Çox sağ olun. Yeni videolarda görüşənədək.